Tanınmış jurnalistə ilk sualımız onu ölkəmizə bağlayan səbəblər barədə oldu. Yeri gəlmişkən, müsahibədən əvvəl söhbət zamanı onun Azərbaycan dilində özünü rahatlıqla ifadə etməsi məni təəccübləndirmədi. Birazdan siz də yəqin mənimlə eyni fikirdə olacaqsınız. Bilirsiniz, mən 91-də Azərbaycana gəldiyim vaxtı, o mənim planım içində deyildi. Mərkəz Asiya gedərdim, Uzbekistana və s. Amma Azərbaycanda takıldım, ondan sonra müharibədir. Başlayıb və o kaosdur. O müharibə içində, kaos içində çox dərin dostlar kazanmışım. Yəqin ki, o bana Azərbaycana bağlıdır. Kitab ümumilli lider Heydər Əliyevin Thomas Goltz haqqında söylədiyi fikirlərlə başlayır. Nəşrdə jurnalistin şahidi olduğu və 1990-cı illərdə Azərbaycanın ictimai, siyasi həyatında cərəyan edən hadisələr əksini tapıb. Müsahibimiz Ulu Öndər Heydər Əliyevin Naxçıvanda onunla görüşdüyünü deyir. Heydər Əliyev xeyli tarixsal və maraqlı bir adam idi. Biz ilk olaraq 91-də tanışmış olduq. Ondan sonra onun Kabristan'a gittiğine kadar, 2003, biz defalarca görüşmüş olduq. Büyük bir adam, yani o kadar demek istedim. Qeyd edək ki, Amerikalı jurnalist Azərbaycan və onun mədəniyyətinin təbliğinə, ABŞ və Azərbaycan xalqları arasında əlaqələrin qurulmasına verdiyi mühüm töhfələrə görə ADA Universitetinin fəxri doktoru adına layiq görülüb. Yetər Kərimli, Mirvəli Heydərli, ATV Səhər.